deyəcəm, o hansı ki o sənətkarlar var idi yalanlar. Nətir, adi bir adam öləndə yığılırlar minlərlə adamlar, nə bilim ortam olur. Bu boyda böyük sənətkarın dəfnində bir gəlib iştirak eləmirlər. Siz ölməyəcəksiniz, siz öləcəksiniz. Bir dənə burada Fərhad müəllim buradadır, Siyavuş buradadır. Sənəm buradadır, indi dostlar, yəni ikiniz aləmində sərhət adamla söhbət gedir. O, nə bilim, jurnalistlər, media işçiləri, TV işçiləri, niyə gəlib çıxandırmışsınız? Adi bir adam ölür. Bu boyda Türk dünyasının sevimli sənətkarı Sabir Əliyev ölür. Hər kəsin sevdiyi bir sənətkar. Yəni, niyə yoxsuz burada? Yəni, nədə qorxusuz? Kim ne edəcəksin? Gəlin, yarım saat, SMS icazəsi var da, 3 saat, 2 saat icazə var. Gəlin. Yaxın qohum, dost, tanış, sənət adamı. Özgə vaxtı hər toyda, hər məclisdə, hər evdə görəndə deyirdiniz ki, Sabir müəllim, siz bizim başımızın tacısınız. Başda, nə bilim, hə, indi yoxdur Sabir müəllim, siz də yoxsunuz. Bir gəlir, iştirak edərdiniz da dəfnində. Bir gəlir, heç olmasa, bir dəfnində bir iştirak edərdiniz. Ölmədiniz ki. Belədir də bu insanlar. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Baş eləsin. Bu bizim böyük sənətkarımız idi. Nə bilim, əsr kişi, əsr Azərbaycanlı sənətkar, əsr insan. Bu mənim yaxın dostum, sirdar. Və mən inan Allaha tam səmmi deyirəm, Allahımı saxdım. Elə bir yaxın əzizimiz olmamı itirdim. Biz qonşu qalırdıq, yaxın qalırdıq. Hər verişdən çıxandan sonra otururduq, say içirdik, nə bilim, çörək giydik, nə bilim, belə bu insan kimi insan, bu çox nəsiyyətlər verirdi. Birdən görürdü ki, mən biraz çılğınam, birdən deyir ki, Namıq bala, bunu etmə, qardaş oğlu, dostum. Mən, yəni, indi kimə dərdləşir deyir. Var elə bir adam. Yox, elə bir adam yox. Biz başımızın tacını, böyük sənətkarımızı itirdik. Babası, Temur müəllimi itirdi, Temur Mustafayevi. Və sonra bu korona, bu korona. Səni, bizim bu həkimlər, həkimlərin diqqətsizliyindən buyurdu. Həkimlərin, o bütün həkimləri demirəm, o bəzi həkimlərin diqqətsizliyindən buyurdu. Baxa bilmirdi, gələrdi evində durardı, kimsə gəlib baxardı. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. O qarşında baş əyləsin. Allah rəhmət eləsin.